Verilişin baş sponsoru Bizim Süfrə. Somebody's watching me. Somebody's watching me. Somebody. Somebody's watching me. Salam, sabahınız xeyir olsun. ATV telekanalının doğma, sevimli tamaşaçıları. Həftə sonlarının pozitiv mətbəx şousu Bizim Süfrə elə Bizim Süfrə məhsullarının baş sponsorluğu ilə başladı. Düz bir həftə sonra sizə söz verdiyimiz kimi, bax, eyni gündə, eyni saatda yenidən sizin qarşınıza gəldi ki, həftə sonunuzu maraqlı edək, pozitiv edək, çağırdığımız o dəyərli qonaqlarla sizin gününüzü xoş edək. Mətbəxdə isə bugün söhbətlərimiz boldur, əhval-ruhiyyəmiz gözəldir, qəşəng söhbətlər eşidəcəksiniz, könlünüz xoş olacaq eşitdiyiniz musiqilərdən və təbii ki, burada bizim ağız dadımız biraz da ləzzətli olacaq, çünki aşpazımız da buradadır. Bunlar hamısı birazdan baş verəcək. İndi isə qonaqlarımızı sizə təqdim etmək istəyirəm, əziz tamaşaçılarımız. Bu xanıma sevgim özəldir, onu çox sevirəm, gözəl anadır, Akademik Musiqili Teatrın çox sevimli aktrisasıdır, aparıcıdır və oxuduğu gözəl mahnılarla könlümüzü xoş eləyən Gültaç xanım Əlilidə. Xoş gəlmisiniz. Çox sağ ol əzizim, xoş gördük. Salamlayıram sevimli kanalın, sevimli ATV-nin tamaşaçılarını və əlbəttə ki, səni, dəyərli qonaqlarımızı, çox hörmətli aşpazımızı. Ümidvaram ki, bir neçə saat həm efir qarşısında bizi izləyən tamaşaçılarımızla, həm də elə buradakı qonaqlarımızla çox gözəl zaman keçirəcəyik. Bu günümüz gözəl başlayacaq və sona dək də gözəl bitəcək. İnşallah, bəli, elə də olacaq. Və digər qonağımı, əziz tamaşaçılarımı sizə təqdim etmək istəyirəm. Gözümüzü yolda qoyan, mən əminəm ki, tamaşaçıların gözünü son zamanlarda yolda qoysa da, amma show biznes məhəlləsinin çox köhnə sakinlərindəndir. Öz dəsti xətti olan, öz səs tembri ilə çox sevilən və illərin peşəkar ifaçısıdır Əbdülxalid bəy. Burada da xoş gəldiniz. Təşəkkür edirəm əzizim, sabahınız xeyir olsun. Mənim üçün də həqiqətən çox xoş oldu ki, sizin efirinizdə, belə deyim də, izləyirdim, çox xoşuma gəlirdi və bizə dəvət aldığımız üçün təşəkkürlər. Və ən əsası da orada verilişdə olan aura, enerji kimlərlə istənsə, o enerjini təbii ki, tamaşaçılara ötürür və mən xoşu Gültaç xanım və bizim dəyərli, bizim şefimiz də buradadır da. Bizə də çox xoşdur ki, bax, belə bir ortamda bizim verilişimiz baş tutacaq və təbii ki, mətbəxdə isə onsuz bir günümüz olmasın. Rafız da xoş gəlmisiniz. Sağ olun, sabahınız xeyir. Necəsiniz? Yaxşıyam, siz necəsiniz? Mən də salamlayıram sizi, qonaqlarınızı, tamaşaçıları. Maşallah, maşallah. Bugün danışırsınız. Xoşuma gəlir. Adətən bizim Rafız da belə sakit qalsa da düzdür, təbii ki, yeməklərinin dadı. O sözünü yeməkləri ilə deyir də. Yeməkləri ilə deyir. Ustara gedirəm də danışmağı öyrənirəm. Artıq öyrənirsiniz. Əla, mənim xoşuma gəlir. Belə də davam eləyin. Ustamızın önü görürsünüz ki, qarşısı boşdur, amma sizin qarşınızda qablar var. O qabların içində kağızlar var. Bəxtinizə düşən yeməyi bugün Rafızda hazırlayacaq. Hərəmizin bəxtinə nə düşdü? Bəli, özəlliyimiz də bundan ibarətdir. Bir özəlliyimiz olaraq. İki yemək hazırlayacaqsınız. Bəli, bəli. Kimdən başlayaq? Bəxtinizi... Orada bəziləri yazılıb, bəxtini birisinin orada onda yemək olmur, olsun. Bəxtinin bir dahasını olacaq. Hətta Rauf da yazılı qoyurdu o kağızları, mən bilmirəm. İndi görək bəxtinizə hansı yemək düşəcək. Buyurun. Tamam. Gözləyək də, normal yemək gəlir mən burada. Gəl bura gələk. Maraqlıdır. Maraqlıdır, bəli. Ahleleyli, ahleleyli. Oxuyun və kameraya da göstərin, rəhmət olun. Mənə əslində düşən yemək Rafusda. Mən sizdən bu böyük bir yemək gözləyirdim. Amma hər halda bu sizin əl ləzzətinizdən də bağlı olacaq. Düşünürəm ki, siz ora əlinizin dadını qatsanız fərqli bir şey ortaya çıxacaq. Sendviç veçina ilə. Bu mənim yox, oğlanlarımın çox sevdiyi yeməkdir və Sendviç nə ilə? Bu veçina ilə. Bu sendviçin daha hansı növünü hazırlamıram ki. Bəli, bugün onu deyim ki, Rafız da biraz çətin olacaq. Çünki bu xanım evinin xanımıdır. Bir story ilə paylaşır əziz xanımlar. Mən əminəm ki, Gültaç xanımı izləyən xanımlar, hər kəs izləyir bizi və bilir ki, Gültaç xanımın əl qabiliyyəti, onun o mətbəx
mətbəxə olan sevgisi bir başqadır. Bəli, Mən də bir bəli. izləyici kimi onu sevə-sevə izləyirəm. Hətta düşünürəm ki, gələcəkdə aktrisa kimi tələbatlı olmasa Elə şey olmayacaq. və əlbəttə təqaüd yaşım çatanda şəxsi restoranımı açım, öz yeməklərimi sevənlərimlə orada görüşüm. Ona görə sizin yanınıza təlimlərə də gələ bilərəm. Əla, qəşəng. Xaybət, biz sizdə Bizdə məndə demək hissə verilmiş toyuq salatı. Aha, hissə ver. Zəhmət olmasa kameralarınızı da göstərin, tamaşaçılarımız da görsün. Buyuruz. Ağız dadınıza uyğundur. Mən elə bir adamam ki, yəni həqiqətən hər şey yeyən adamam. Kahrınız Sadəcə olan duzsuz olmasın. Duzsuz olmasın. O da bizim üzümüzə baxanda görünür, duzlu yeyən adamlar. Hə, duzumuz da yerindədir və xüsusi souslarımız da var ki, bizim İnan ki, süfrə çiğ olsa belə yeyirəm, məsəl üçün, fərq eləməz də yəni. Mən də çox duzlu yeyirəm. Amma duz mənim üçün çox önəmlidir. O da bədəndə suyu saxlayır, bilirsiniz də. Bəli. İdmanla çıxardar. Bizim hal-hazırdakı çəkimizin bir 3 kiloqramı duzun Ancaq hesabıdır. duzdan ibarətdir, bəli. Deməli, Rauf usta inqridiyentləri tapana qədər, ərzaqları axtarana qədər narahat olmayın. Dolabı həmişə doludur. Bu işi, öz işini görənə qədər istəyirəm ki, səhərin bıçağında qəşəng bir mahnı ilə könüllər xoş olsun. Kimdən gəlsin mahnı? Fərq etməz. İfa kimdən gəlsin? Buyuruz Gülsaz xanım. Çoktan kapattım seninle yaşananları, o günleri üzüme vurma. Dost tanış meclislerinde çıkıp karşıma, benimle göz teması kurma. Çoktan kapattım seninle yaşananları, o günleri üzüme vurma. Dost tanış meclislerinde çıkıp karşıma, benimle göz teması kurma. Ne soruşma ondan bundan, ne de gizlin hayal kurma. Gayri samimi hislerle beni yine inandırma. Ne soruşma ondan bundan, ne de gizlin hayal kurma. Gayri samimi hislerle beni yine inandırma. Yaşanmıştı oldu geçti, insan yormaz ki insanı. İnan artık boştu heçti, özüme kalsın zamanım. Benim arzum fikrim başka, orada senden bir eser yok. Sevgi acı insanlar var, tokunajdan haberi yok. Sevgi acı insanlar var, senin ondan haberin yok. Çoktan kapattım seninle yaşananları, o günleri üzüme vurma. Dost tanış meclislerinde çıkıp karşıma, benimle göz teması kurma. Ne soruşma ondan bundan, ne de gizlin hayal kurma. Gayri samimi hislerle beni yine inandırma. Ne soruşma ondan bundan, ne de gizlin hayal kurma. Gayri samimi hislerle beni yine inandırma. Yaşanmıştı oldu geçti, insan yormaz ki insanı. İnan artık boştu heçti, özüme kalsın zamanım. Benim arzum fikrim başka, orada senden bir eser yok. Sevgi acı insanlar var, senin ondan haberin yok. Benim arzum fikrim başka, orada senden bir eser yok.
insanlar var toxunacdan xəbəri yox Sevgi acı insanlar var Sənin ondan xəbərin yox Bravo. Sağ olun, çox təşəkkür edirəm. Bəli, çox təşəkkür edirəm. Acıdan xəbəri yox, sənin ondan xəbərin yox. Bəli, çox sevinirəm ki, bu mənim ilk öz mahnımdır və harda bunu səsləndirirəmsə, istər gənc ifaçılar, istər böyük sənətkarlar, çox görkəmli insanların qarşısında ifa etmişəm. Əlbəttə sizdən yaxşı olmasınlar, sizə də aiddir bütün bu dediklərim. Amma bu mahnımı çox bəyəndim. Mən də ürəyim açılıb ki, şükür ki, Sözləri də doğru seçim eləmişəm. Musiqisi də çox gözəldir. Sizi ayaqda saxlamaq istəyirsiniz, əyləşin. Həm də səs rənginə çox oxşuyur, çox bəli, əla. çox Təşəkkür maraqlı. edirəm. Sözlər kimin? İcazə versəydiniz, mən bu gözəl mahnının həm bəstəkar, söz və musiqi hər ikisi Arzu Yahayevaya aiddir. Gənc bəstəkar, amma çox istedadlıdır. Aranjmanı isə onun qardaşı Eyüp Yahayevdir. Mətbəxlə aranız, mən belə başa düşürəm, çox yaxşıdır. Baxanda hiss olunmur. Mən valla yeməyə xoşlayıram. Mətbəxlə aranızı bildim. Yaxşı, gəlin görək, mənim yazdığım suallarla aranız yaxşı olacaq yoxsa yox? Olar. Bizim suallarımız, belə deyim, sənəti, show biznesi əhatə eləyir, amma biz mətbəx sözlərindən istifadə eləmişik. Biraz düşündürücüdür. O bəsit eşitdiyiniz suallardan biraz deyil. Deyil, biraz maraqlıdır. Rəssamlar da bunu gözləyirik. Çox sağ olun. Ümid edirəm ki, verilişin sonuna yaxın bəyənərsiniz. Eyni fikirdə qalarsınız, yəni. Başlayaq? Başlayaq. Kimdən başlayaq? Bu dəfə başlayaq Xəlid bəydən. Mən də belə təcrübə toplayım. Yaxşı. Xəlid bəy, show biznes, belə deyim də, məhəlləsində çoxdanlansınız. Sizcə bizim show biznes menümüzdə nə çatmır? Duz. Duz. Bəli. Duzu olmayanlar çoxdur. Duzu olmayanlar çoxdur. Qeyri-səmimi insanlar çoxdur. Yalandan gülənlər çoxdur. Yəni görüntü var, gözəllik var. Amma o duz yoxdur da, yəni mütləqdir ki, duz olmalı. Mütləqdir ki, show biznesdə biraz duz qataq. Duz qatmaq lazımdır. Yaxşı. Gültaç xanım, səhnədə rollarınızı bişirərkən ən çox hansı ədviyyatdan istifadə edirsiniz? Duz deməyin. İnsan orqanizmi üçün ən xeyirli ədəva sarıkök olduğu üçün, yəni sarıkök istifadə edirəm. Rəng qatırsınız. Bəli, normalda mən evdə də yeməyə sarıkök 1 qaşıq lazımdırsa, mən onu 2 qaşıq edirəm. Çünki bilirəm ki, sağlamlıq üçün olduqca xeyirli bir ədəvadır. Heç olub ki, səhnədə tərəf müqabilinizə baxıb, daxilinizdə demisiniz ki, səni bura qoyan rejissoru görüm elə bu qazanda yansın. O qədər. Hansı qazanda? Hansı qazanda? Hansı yeməyə qazanda? Hansı qazanda? Tovuzda həyət toylarında belə ocaq üstə pişən bozartma qazanı var. Yekə. Qazanın özünə yox, qazanın altındakı o da ataram o işlər. Və Qəşəng demişəm cavab də, deyirəm də, o qədər olub ki. Görmüsünüz ki, tərəf Əlbəttə ki, bunu bir aktrisa kimi sən də təsdiqləyərsən ki, istəməsək də məcbur o insanlarla səhnədə paylaşırıq. Amma teatr səhnəsi biraz tamam fərqli. Fərqli olsa da, orada da təsadüfi insanlar çox olur əslində. Bəli. Sənət aləmində dostluq bəzən restoranda verilmiş sifariş kimidir. Pul ödəyənə qədər hər şey yaxşıdır. Sizcə show biznesdə hesab gələndə masada kimlər qalır? Süfrə kim qalacaq ay Xalid? Süfrə yox, yeməkdən söhbət gedirsə, mən belə deyəcəm, bu göy-göyərtilərdən, tərəvəzlərdən deyə bilərəm, Petruşka qalır. Yaxşı, Cəfəri. Cəfəri. Yaxşı, olsun Cəfəri. Yaxşı. Gültaç xanım, təsəvvür eləyin ki, səhnədə tamaşa zamanı sözləri unutmuşsunuz. Hansı mahnı ilə tərəf müqabilinizə başa salardınız ki, sizi vəziyyətdən çıxartsın? Bu suala mahnı ilə cavab vermək lazımdır. Deməli, sözü unutmuşam. Tərəf müqabilinizə başa salmağa çalışırsınız ki, mən sözü unutmuşam, məni vəziyyətdən çıxartın. Baxın, indi hansı tamaşadır? Yəqin ki, bunu klassik tamaşada eləmək olmaz. Əgər bu sual şərti nəzərdə tutulursa, tam da dərinliyinə varmaq gərəkmirsə, o zaman ilk ağlıma gələn unutdum, bəxt ulduzum söndü, dünyam qaraldı, unutdum, qəlbimdə susmayan bir səs ucaldı, unutdum, gözümlə də işarə edirəm, unutdum sözlər.
Qəşəng. Artıq o mənim göz ifadələrindən belə görünür. Verilişimizin bu məqamında istəyirəm Əbdülxaliq bəydən mahnı gəlsin, sonra bax sizə bu sual başqa cür bağlanacaq. Qurban olum səni doğan anaya, səni doğdu məni saldı bəlaya. Qurban olum səni doğan anaya, səni doğdu məni saldı bəlaya. Çəkərəm nazını hərdən, nə qədər naz elə səndən. Çəkərəm nazını hərdən, nə qədər naz elə səndə. Qurban olam nazına, nazına, avazına, səni çoxdan sevirəm. Qurban olam nazına, nazına, avazına, səni çoxdan sevirəm. Kimin yarısan, hansı vəfadarın vəfadarısan. Gəl gülüm gəl görüm kimin yarısan, hansı vəfadarın vəfadarısan. Çəkərəm nazını hərdən, nə qədər naz elə səndən. Çəkərəm nazını hərdən, nə qədər naz elə səndə. Qurban olam nazına, nazına, avazına, səni çoxdan sevirəm. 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 Təşəkkür, çox sağ olun. Qəşəng, aranjman tamam başqa bir üslubdadır. Yeni bir Bu bizim təsniflərimizdəndir əslində. Bizim xanəndələrimiz, böyük sənətkarlarımız ifa edib. Bəli. Bunu yeni bir tərzdə ifa eləmək istədik. Belə həqiqətən tamaşaçılar tərəfindən də yaxşı qarşılandı. Hətta bizim dəyərli sənətkarımız da çox dedi ki, yəni yanaşma düzdür. Əlbəttə ki, Çərçivədə gözəl heç bir şey, yəni dəyişmədən, amma bəli. Uşaqlıq xatirənizi hansı mahnı ilə yad edərdiniz? Bilirsiniz necədir? Mən açıq tam səmimi deyim ki, mən uşaqlıq xatirələrimi bəzən fikirləşirəm ki, məsəl üçün yaş 40-dır. Fikirləşirəm ki, mən 40 ilmi mən bir 40 dəqiqə danışa bilərəmmi? Yox. Təbii ki. Həqiqətən. Çünki sanki insan üçün bir film kimi gəlir və həyatda da keçirdiyi məsələn müəyyən stresslər, müəyyən travmalar, bunlar hamısı dəfələrlə çalışıram ki, unudum. Xatırlamaq belə istəmirəm. Məsələ ondadır. Ona görə də mən ona uyğun hansısa bir mahnı fikirləşəndə həqiqətən də yəni mən yəqin üzürlü hesab edərsiniz. Çünki mən heç kəs ümumiyyətlə də yəni hər zaman hər səhərin mən başqa cür açmaq istəyirəm və o keçmişdim üçün çünki xatırladığım halda hər an mən moralim düşür aşağı. Çox qəribə. Yəni biz incitmək istəmirik. Yox, qətiyyən. Yox, sizin yəni mən əslində yəni bu bir özü bir səmimiyyətdir, verdiyiniz suala tam səmimi olaraq. Çünki heç vaxt mən fikirləşməmişəm ki, xatirə ola hansı mahnının məsələsi. Yəni ona görə də heç vaxt o dərinliyə heç vaxt düşünmürəm də yəni. Nə bürcüsüz siz? Mən çox Xərçəng. Mən də xərçəngəm. Xərçənglər bilsən də drama queen. Bəli, onu deyəcəkdim. Xəyalpərəst, sentimental, həssas, ailə canlı, hər şeyə ağlaya bilərik biz və olduqca çox fədakar. O pisdir də. Bu çox pisdir. Bu dəqiqə onun üzərində məsəl üçün mübarizə aparıram ki, fədakar olmayım. Mən öyrənmişəm artıq yox demək. Mən demək doğrudan mən bir dəfə bir söz dedim müsahibələrimizə birindəki dedim ki, mən yəni ən yaxınımdan, doğmamdan övladım belə unutmağa yəni çünki hazır olan bir insanım. Çünki
sevdiyim insanın ki mən zərbə, belə deyək, həyatda zərbə almışam. Məsəl üçün, Allah bütün keçənləri rəhmət etsin. Mən anamı çox sevmişəm. Ondan sonra tövbə eləmişəm ki, heç vaxt, heç nəyə, heç kimə, övladıma belə bağlanmayacam. Çünki istəmirəm onu yaşayım birdən. Amma belə rahatam da, yəni bunu belə. ancaq biz belə qarşılaya bilərik. Bax, görsən necə dərinə var. Çünki biz bir insanı seviriksə, ona 100% veririk Çox özümüzdən. yaxşı xasiyyət, xüsusiyyət. 20% da özümüz üçün ehtiyat saxlamırıq ki, o bizə o sevgini vermir. Dəşi 20%'imiz vardı onun hesabına. 100'ünü də vermişik, əvəzində də 10 görmürük ömür boyu. Ona görə də bura duz töküb gəzə-gəzə qalmışıq. Amma mən 35 yaşımdan sonra özümlə çox mübarizə aparmışam. Mən 40-da başlamışam. Hə, yox. 5-6 aydır. Məndə artıq 3 ildir. Yəni mən yoldaşım daxil, hamı, bütün ətrafım deyir ki, sən dəyişmisən. Deyirəm bu dəyişim mənə çox xeyir verir. Həyatda baş verən hər şey mənim xeyrimədir. Baxdığınız mən, gördüyünüz sizsiz. Mən dəyişməmişəm. Baxdığınız mən, gördüyünüz sizsiz. Mən artıq özümü seçirəm deyirəm. Özümü seçirəm. Vəssalam. Övladım daxil, Mənə onlardan əziz, ailəmdən əziz kim ola bilər, yəni? Onlar daxil. O da bir yerə qədərdir. Əlbəttə ki. Artıq böyüyün 15 yaşı var, mən də görürəm ki, o da özünü seçməyə başlayır. Mən fikirləşirəm ki, o özünü seçirsə, Gütaş, sən niyə özünü seçmirsən? Bu həyata bir də gələcəksən, sənə bu şans bir də veriləcək. Ona görə də, yəni mənim analığım filan o öz yerində, özünüz bilirsiniz. Bəli. Amma misal üçün əvvəl yemək yeməyəni kimi fikir edirdim, 10 dəfə deyirdim. İndi bir dəfə, 2 dəfə deyirəm, Mirğor, gəl yeməyini ye, yeməyi bişirmişəm, isti, tezdən hazır qoyum. Əgər o gəlmirsə, mən artıq əynimi geyinirəm, avtomobilimi oturub gedirəm. Halbuki biz bir yerdə yeyib, bir yerdə çox gedəcəyik. O isə gecikdiyinə görə yeməyini yeyir, avtobusa minib gəlir. Bu onun seçimidir. Mən ona hər cürə təqdim edirəm. Əgər sən istəmirsənsə canım, bəs mən ana kimi öhdəliklərimi bilirəm. Səhər 7-də dururam. Bu tərbiyədir. Əlbəttə ki, mən 7-də durub, əgər düşünürəm ki, mənim oğlum yarım fabrikat yeməsin, fast foodlar yeməsin, ev yeməyi yesin, mən də o saatı yata bilərəm. Üzr istəyirəm, sanki indiki uşaqlar həqiqətən hamısına minnətdarsızdılar. Başa yəni baxıram ki, məsəl üçün biz zaman dəyişir, dövr dəyişir. Biz qaban məsəl üçün də, yəni biz kalbasanı tapanda sevinirdik ki, kalbasa yeyirik. Və bizə məsəl üçün nəsə hədiyyə verəndə biz o qədər sevinirdik. Bəli, təşəkkür edirdik. Təşəkkür hissimiz vardı. İndiki uşaqlar deyir ki, bunu eləməlisən. Bəli. Məsəl üçün mən o vaxtı ali məktəbə imtahanlara hazırlaşanda konservatoriya Alevi atamın da bir bazarda belə deyildi, bir mağazini var idi, rəhmətli. Keçən əvvəl. Dedi ki, seçim sənindir. İstəyirsən ora, istəyirsən ora. Eyni sözü deyirəm mən. Yəni, mən səndən ötü deməyəcəm ki, ayda, bu niyə oxumur? Oxumursa, heç oxuma. Özü eləyirsə, öz seçimində. Mən də onu deyirəm. Yəni, elə də olmaq lazımdır. Deyirəm ki, bax, oğlum, istəyirsən, atan, anan kimi avtomobildə əyləş, soyuqda isti rejiminə keçir, istidə soyuq rejiminə keçir, rahat get. İstəyirsən də tıxacda get. Bilmirəm nə, o demək deyil ki, onlar yaxşı, biz pisik, biz yaxşı, onlar pisdir. Öz seçimindir. Ya rahat həyatı seç, ya əziyyətli. Biz valideyn olaraq öhdəmizə düşəni eləyirik artıqlaması ilə. Amma bura qədər də siz əziyyətinizlə gəlmişsiniz. Bəli. Dərhal avtomobildə oturmamısınız ki, amma biz onlara bu rahatlığı tanıyırıq, sunuruq, başa düşdük. Problem ondan da, biz rahatçılıq veririk, şu da rahatçılıq hesab edir. Belə də lazımdır. Bəs onu deyirəm də, mən artıq vermirəm. Əvvəl amma gözləyirdim, əlimdə yemək dalında gəzirdim. Ye, tez ol, gedək, maşınla gedək. Ye, avtobusa minmə, metroya minmə. İndi yox, deyirəm, oğlum canım, vaxtında yerdin, vaxtında maşınla gedərdin. Avtobusdan onu da gör, bunu da gör və özünü seçim et artıq. Düz. Mənə baxın. Bəli, Haycan, buyurun. Sizin də bir deyəcək sözünüz varsa yaxınlaşım sizə. Bəlkə sizin də bir tərbiyə metodunuz var, biz bilmirik. Yox, mən sadəcə qulaq asıram. Siz sadəcə qulaq asırsınız və əlləriniz işləyir. Vaxt uzadıram mən. Vaxt uzadıram. Artıq yekunlaşıb görürəm ki, yeməkləri mən də sponsorlarımıza təşəkkür edeyim. Daha sonra reklamdan sonra suallarım var. Mən o sualları ünvanlamasam ürəyim partlayır da. O qədər yazmışam, əziyyət çəkmişəm. Çox gözəl suallar hazırlamısan bu arada əzizim. Həmişəki kimi bir Roxana fərqini gördük. Sənin özünə məxsus bir həm aparıcılıq qabiliyyətin var, həm də sənin qirayətin hamıya bəllidir. Maşallah, az yaşın olsa da çox mənəm deyən qirayətçidən. Çox maraqlıdır. Sizin əsl adınız Roxanadır.
Bunu rəqsanə yaraşmaz mən deyərdim. Amma rəqsanə yaraşır. Yaraşır, yaraşır. Həqiqətən, o necə deyək, o enerjiya, o IQ səviyyə, o auraya həqiqətən də yəni o məndən əslində yaşı çox balacadır da bildiyim qədərilə və universitetdə də məndən çox, mən heç xatırlamıram universitet vaxtında falan. Amma o qədər yerini bilən xanımdır, böyük kişi yerini bilən. Mən özüm onu bir tədbirdə görəndə özüm ona yaxınlaşıb ondan görüşdüm və fikirlərimi dedim. Onun o etikasına xatir, onun ailə tərbiyəsi gördüyü bəlli olur. Amma məndən çox böyük olub, həm sənəti, həm təcrübəsi olan insanlar var. Onlar mənə salam verəndə belə mən xala xətrin qalsın götürə bilərəm onların salamını. Çünki yerini bilmək böyük tərbiyədir. İnsanın böyük kiçiyi bilməsi və ən xoşuma gələn də odur ki, öz dəsti xətti var. Ona görə mən onu çox dəstəkləyirəm. Bir günlər bir dünya aliminə sual verirlər ki, bütün dünyanı gəzdin də, yəni öyrəndin də, hər şeyi gördün bütün dünyada. Yerini bilmək. Bəli. Çox vacibdir, çox. Çox önəmlidir. İndi bəlkə də tamaşaçılar deyəcək ki, bu Gültaçda bütün verilişinə getdiyi xanımlara bu sözü. Əzərim, mən bəli, seçib gedirəm. Sevmədiyim insanın verilişinə getmirəm. Ona görə də kimə sevirəm, tərif yox, layiq olduğu gözəl sözləri səsləndirirəmsə, bunlar onların haqqında dediyim həqiqətlərdir. Mən seçib gedirəm. Tərif edilər, utandım. Sözlərimi unutdum. Əziz tamaşaçılarımız, sözlərimi unutsam da, amma bizim sponsorumuzu heç vaxt unuda bilmərəm. Bizim baş sponsorumuz Bizim Süfrə Məhsullarıdır. Bizim Süfrə Məhsulları 2009-cu ildən Azərbaycan mətbəxində dad və keyfiyyətin simvoluna çevrilib yerli brendimizdir. Alın, aldırın, süfrənizi biraz da gözəl edin, rəngarəng edin və ağız dadınızı ləzzətli edin. Düz deyirəm usta? İndi isə reklamlara baxaq. Reklamlardan sonra burada çox maraqlı söhbətlər və dadlı təamlar sizi gözləyir. Verilişin baş sponsoru Bizim Süfrəm. Bizi bizədən yaşananlarımızdır, itib dünəndə qalanlarımızdır. Yarı düşmən, yarı dost olanlarımızdır. Bizdən onlara bir təşəkkür. Bizim üçün gələnlər yadlara yar oldular. Sevilmək sevməkdən gözəldir, öyrəndik. Gələnlər xoşbəxt edəcəkdilər, boşuna yordular. Hər can deyəndən can olmaz, öyrəndik. İnanmaqdır ilk səhvimiz, zəiflikdir əhvimiz. Biz elə bildik birincidir şərəfimiz. Bizi bizədən eşq acılarımızdır, saxtə və yalan baş tacılarımızdır. Az güldürüb çox ağladan adamlarımızdır. Bizdən onlara bir təşəkkür. Bizi bizədən yaşananlarımızdır, itib dünəndə qalanlarımızdır. Yarı düşmən, yarı dost olanlarımızdır. Bizdən onlara bir təşəkkür. Bizim üçün gələnlər yadlara yar oldular. Sevilmək sevməkdən gözəldir, öyrəndik. Gələnlər xoşbəxt edəcəkdilər, boşuna yordular. Hər can deyəndən can olmaz, öyrəndik. İnanmaqdır ilk səhvimiz, zəiflikdir əhvimiz. Biz elə bildik birincidir şərəfimiz. Bizi bizədən eşq acılarımızdır, saxtə və yalan baş tacılarımızdır. Az güldürüb çox ağladan adamlarımızdır. Bizdən onlara bir təşəkkür. Bizi bizədən yaşananlarımızdır, itib dünəndə qalanlarımızdır. Yarı düşmən, yarı dost olanlarımızdır. Bizdən onlara bir təşəkkür. Bizi bizədən yaşananlarımızdır, itib dünəndə qalanlarımızdır. Yarı düşmən, yarı dost olanlarımızdır. Bizdən onlara bir təşəkkür.
bizi bizdən eşq acılarımızdır. Saxta və yalan baş tacılarımızdır. Az güldürüb çox ağladan adamlarımızdır. Bizdən onlara bir təşəkkür. Təşəkkür edirik. Biz də sizə təşəkkür gözəl. edirik. Çox Bu sağ olun. ürəyinizə görə, bu Çox səsinizə təşəkkür görə. edirəm. doğrudan- Mən də icazənizlə sizin efiriniz Buyurun. vasitəsilə həm bu gözəl əsəri bu cür möhtəşəm, mükəmməl səviyyədə ifa edib bizim kimi ifaçılara sevdirdiyinə görə, həm də böyük ürəklə mənə bu əsəri səsləndirməyimə icazə verdiyinə görə Respublikamızın əməkdar artisti, böyük, gözəl ürəkli, gözəl xanım sənətkarımız Gülşən xanım Əliyevaya təşəkkür Salamlarımızı edirəm. göndəririk, təşəkkür edirik ki, doğrudan bayaq qeyd etdiyimiz kimi bir mahnını, bir sevilən mahnını ikinci dəfə oxuyub və sevdirmək çox məsuliyyətli bir işdir. Təbii ki, bu sözləri mənə demək düşməz, amma doğrudan çox gözəl oxumusunuz. Çox təşəkkür edirəm canım. Minnətdarım. Niyə düşmür ki, sən də musiqi duyumu gözəl olan və bu sənətin nəzəriyyəsini də, təcrübəsini də ən gözəl şəkildə keçmiş bir xanımsan. Təşəkkür edirəm. Gülşən xanımın ifasında mən bunu sevmişəm, amma indi mən də sevdiyim üçün ifa etmişəm. Gözəl ifa eləmisiniz. Sözlər möhtəşəmdir. Buyurun əyləşin, sizi ayaqda saxlamayaq. Sendviçim belə mənə enerjisi çəkir, qərib oluram. Amma Mən buranı boşaltmışam. Hazırlayıb yer Xalidlə Gözləyirəm. gözləyir, bəli. bölməyə qərara gəldik. Bəli. Usta belədik ki, Tam bir dostcasına tən yarıdan böldük. Salatları da indi ustamız əlavə eləyəcək. Əlavə eləyənə qədər mən o son suallarımı da sizə ünvanlayım. Əl çəkmədən. Ürək dincəlmir. Yemək yeməyə. deyil. Gültaç xanım, Can. Evdə canınız bir bala, iki aktyorun olması, iki qoçun bir qazanda qaynamaz misalı. Yəni başı bir qazanda qaynamaz misalına bənzəmir ki? Bənzəyir. Bənzəyir. Salamlayırıq buranı səndəyi. Salamlarımızı göndəririk dəyərli aktyorumuza. Mən başıma çox qazana girir ki, qaynasın. Deyil, ancaq Hüseynin başının qərarlarıdır da, yəni. Əvvəllər fərqinə varmırdım, amma demirəm, yaş ötdükcə və Bəli. mən özümü seçməyə başladıqca, bu əlbəttə ki, ailədə də özünü biruzə verir. Elə birinci Hüseyin mənə deyir ki, çox dəyişmirsən. Mən də deyirəm, dəyişməmişəm, canım. Başlayış odur da. Özümü seçməyə başlamışam. Biraz da istəyirəm ki, mən də başım o qazana girsin, bir damcı orada qaynasın da. Elə tək sən başın qaynan bir çəki deyirəm. Amma təbii ki, mən, yəni, necə ki sən, elə də mən anamdan da görmüşəm, ailə dəyərlərimdən də görmüşəm və bizim bölgənin xanımları, mən Gəncəliyəm də bilirsən. Mən Salamlar göndəririk. yəni Gəncəlik evdə çox sevirəm. kişinin dəyərini bilirəm. Kişinin harda əyləşməyini, kişiyə necə yemək verməyimizi, onun sözünün kəsərinin nə qədər olmağını anlayıram. İlk gündən bizim ailədə bu belə olub ki, 16 ilə gəlib çıxıb bu iki qoçun başı. Maşallah, hə. Maşallah doğrudan da. gününüz olsun. Əlbəttə problemsiz, söz-söhbətsiz ailə yoxdur, amma hörmət olduqca bizim ailəmiz var olacaq. Bu sənətdə kimlər daha təhlükəlidir? Yavaş bişənlər, yoxsa tez qaynayanlar? Qəşəng sualdır. Yavaş bişənlər və tez qaynayanlar. Məncə tez qaynayanlar. Tez qaynayanlar. Təhlükəlidir. Yəni Təhlükəlidir. bəs onlar tez bişib tez də soyunurlar? Yox, məsələ ondadır ki, o keyfiyyətsizdir ki, tez qaynayır da. Yox, hansı təhlükəlidir? Hə, təhlükəlidir. Yaxşı, tez bişən, bir də tez qaynayan Yox. Yavaş-yavaş bişən, Hə, tez yavaş- qaynayan. təhlükəlidir. Hə, o yavaş-yavaş bişən temasındadır. Çünki o işini xımır, o biz necədir? Yəni, insanlar var ki, mən efirdən öncə də Rəqsana xanımla söhbət edəndə qabaq dedim ki, bu insanlar aferistdir. Sonra dedim ki, yox, bunlar çox ağıl adamlar. Bəli. Çünki rolu gözəl oynayırlar həyatda, həqiqətən. Siz səhnədə oynayır, bunlar həyatda oynayırlar. Çox qəşəng oynayırlar. Yəni, yavaş-yavaş, Bizə gülə-gülə. gülə-gülə. Bunlar çox təhlükəlidirlər. Allah bizi belə insanlardan qorusun. Amin, amin. Amin. Və rəqibdirlər də istənilən Doğrudan da, halda, hə. yəni həm təhlükəli, arasında təhlükəsiz olanlar da olur ki, yavaş-yavaş bişirlər, amma rəqibə çevrilirlər də. Amma Onlardan əslində hər şey adamın gözləmək olar. güclü rəqibinin olmağı çox yaxşıdır. Çox yaxşıdır. Misal üçün mən ilhamlanıram. Əgər kimsə özümə rəqib görürəmsə, mən onun kimi olmaq yox, yəni önə keçməyə cəhd eləyirəm, bildiniz necə? Yəni mübarizə var. Həsəd aparmıram. Bəli, mübarizə var. Stimul var. Bəli. Amma həsəd çox pis duyğudur. Çox pis duyğudur. Mən heç vaxt həsəd aparmıram. Əziz tamaşaçılarımız, verilişimizin ən dadlı məqamına gəlib çatdıq.
Usta buyur. O necə gözəl təqdim. Buyurun. Çox təşəkkür edirik bu arada. Olsun. Göz haqqınızı halal edin əziz tamaşaçılarımız. Bizim süfrə məhsulları buradadırsa. Usta, bu hissə verilmiş toyuğun nə idi bu? Sinə. Başqa ingredientlər nədir bəs burada? Necə gözəl xırda doğulur? Biz danışaq bu haqda. Siz nuş edin, rahat dadına baxın, fikirləşin. Mən istəyirəm ki, usta ilə bizə verilmiş toyuq salatı haqqında danışaq, daha sonra sendviç haqqında danışaq. Olar. Bəli. Hissə verilmiş toyuq döşəti, Bəli. filesi. Bəli. Sonra oraya Onu hazır marketdən alırsınız. Bəli. Hissə verilmiş toyuğu hazır alırsınız. Kim hansı firma istəyir, yəni onu demirəm mən. Bəli. Kim hansını istəyir alır. Sonra orada gavalıdır, Aha. bozdur, Bəli. pendirdir və keşniş, bir də Pendir Holland pendiridir. Holland mozzarella yapışqan pendir. Aha, kim evdə hansı pendirdən varsa, Bəli. təbii ki, feta pendirini çıxmaq şərti ilə. Xeyr, o olmaz. Aha, yəni ağ pendiri çıxmaq şərti ilə, yəni Holland pendiridir. Olan növlərindən. Onların hansı növü varsa istifadə edə bilərsiniz. Bəli, keşniş bir də bizim süfrənin Bir də- sərımsaq. Yəni da mən zövqə sərımsaqlı, görədir. bəli, soz götürdüm, amma sadəcə bu çox siz deyən sərımsaqlı dad da vermir. Bəli, Yəni qoxu da vermir. qoxu da, yəni hə, Dadı çox qəşəngdir. Elə düşünərsiniz ki, qoxu verəcək. Yox, qoxu vermir, səhər sadəcə salat dadı. kimi yeyib çıxmaq olar işə getməyə. İşə getmək olar, usta deyirsə olar. Avtobusda heç kim qoxmayacaq. Bəli, və digər sendviçimizin Sendviç kruasandır, yəni Bəli. ən populyar olan sendviçlər kruasan. Orada qızıl balıqdan da olar. Yəni biz seçdik bu gün bugün viçina seçdik. viçina, bəli. Bizim süfrənin burger sos Bəli. standart. Ən sevdiyimiz bəli. Bəli. Kaxı, duzlu xiyar, pomidor Bəli. və viçina və üzərinə lay pendir. Lay pendir. Yenə də o Hollanddır yoxsa o hazır satılan? Hazır olan. Hazır olanlar Yəni, məncə daha uyğundur da o Sadə- burgerlərə belə deyim. Tez hazırlanan. Bəli. Təşəkkürümüzü bildiririk bizim süfrə məhsullarımıza və bütün yeməklərimizi ləzzətli edir və xüsusi dad verir və o həmin o gizli soslar ki var. Bax bunlar idi əziz tamaşaçılarımız, ala bilərsiniz. Ağız dadınıza uyğununu seçin. İstər sarımsaqlı, istər plastik, istər xama dadlı, o sizin artıq tərcihinizdir, seçiminizdir. Bir də salatı qoz ləpəyə xırda-xırda doğrayanda onu biraz qovurmaq lazımdır. O daha da güc dad verir. Aha, daha da ləzzətli edir. Nə maraqlı. Bax bunu bilmirdim. Mən hər zaman Mən də sadə bilmirdim. doğrayırdım. Bundan sonra yəni Gültaç xanım bəyənib deyəsən. mən salatı o qədər bəyənmişəm ki, heç sendviçə baxmıram hələ ki. Çox ləzzətli. Bu nə salatdır, necə fərqli daddır, Dördən nuş olsun. möhtəşəm. Bizim süfrədir. Bizim süfrədir də, bəli. Əsas mənə saxlamısınız o salatdan. Biraz belə, biraz saxlayıb. Yox, hələ dadına baxıram da yeyib verirsən sonra ara sıra. Bizim süfrə öz yerində, amma sizin də burada əlbəttə ki, əməyiniz danılmazdır. Danılmazdı, bəli. Çox gözəl, duzunu necə gözəl tutuzdurmusunuz. Min verədir, min verərlər. Sonda 100 balıq sistemlə bizim ustanı qiymətləndirməlisiniz. Min verərlər. 100%. Rüstəmdən lafası. Viçinanı da qızardıb əziz tamaşaçılarımız sendviçin içərisinə qoyub. Qızaranda daha dadlı olur orada. Bəli. Xahiş edirəm, səmimiyyətimə inanın. Rauf usta, Bəli, Rauf şef. Möhtəşəm. Həqiqətən çox. Tamam, başa düşdük. Bizim süfrə çox sağ olsun. Baş sponsorunuzdur. Bəli. Souslarını mən illərdir istifadə edirəm. Biz hətta Rəqsana bilir bizim seriallarımızda da həmişə Bəli, bizdən bəli. əməkdaşlıq ediblər. Uzun illərdir istifadə edirik. Amma burada bir mütəxəssis, bir peşəkar yanaşma var ki, bura siz duzunu tutuzdurmaq. Həqiqətən çox əla. Biz Əliniz neçə qolunuz veriş var olsun. danışırıq, deyirəm ki, necə bunu bacarırsınız ki, dadına baxmadan duzunu, istiyotunu, Ay, yəni sağ ol. bunu çox qəşəng şəkildə yəni hazırlayırsınız. Sağ Nuş olasın, olsun. canın sağ olsun. Nuş olsun, nuş olsun. Çay gəlsin. Birazdan çay da gələcək. Çox sayda gələcək. Verilişimizin bu məqamında biz sponsorlara təşəkkür edib və qonaqlarımıza hədiyyələrimizi vermək istəyirik. Hədiyyələri də özünüz seçirsiniz. Nə danışırsınız? Yadınıza salın, evdə nə var, nə yox, dolabda, soyuducuda nə çatmırsa Qonşuya. Valla deyib, nə deyəm? Bəy verən atın dişinə baxmazlar. bizdə baxın.
Baxın da indi adınıza olayım, nə deyim valla. Xalid indi mətbəxdə iş görmədiyinə görə o özü bilmir ki, indi nə o lazım ola bilər. Mənim ümumiyyətlə evdə deyiblər, nə verirlər götür. Mənə icazə versə mən ona tövsiyə edə bilərəm, amma mən özüm Bəli. sarımsaq sosu istəyirəm, Baş üstə. şirin çili Amma istəyirəm, mən də istəyirəm, bax, ayısın. burger sosu istəyirəm. Bəli. Onda eşitdiniz də. Yo, ümumiyyətlə, xoşuma gəlir. Güdas xanım nə istəsə mən qoyum. O bilir nə istəyir. Sarımsaqlı. Aha, buradadır. Daha sonra o şokoladlıdan da zəhmət olmasa əlavə edin. Burger sosu da istəyirəm. Burger sosu. Sezar sosu da verək. Olar. Olar. Hə, Sezar sosu da zəhmət olmasa. Kebab ketçupumuz da var. Ayısı ondan da verir. Kebab çəkərik. Ya. Şimdi usta orada yığdın ha, buz kəsir. Bir dənə də ondan yığ. Eynisini də. Əsas onu gözlədim ki, o yığılsın. Nə gözəl veriliş. Allah canınızı sağ Var eləsin. olasınız. Bütün komandaya, rəhbərliyə təşəkkürlər. Əlbəttə Biz sizə ki. təşəkkür edirik Allah. ki, vaxt ayırıb verilişimizə gəldiniz. Verilişimiz bu qədər rəngarəng getdi. Səmimi söhbətlərinizlə, Çox ləzzətli. oxuduğunuz ifalar var. Çox. Valla doğrudan çox gözəl Mən də, keçdi. yəni bugün gedən zamanımız çox dəyərli oldu. Məsələn. Həqiqətən də heyfslənmədik. Nə xoş halımıza ki, artıq televiziyalarımızda bax bu cür ürək açan, maraqlı, fərqli verilişlər var. Nə gözəl. Əminəm ki, ekran qarşısında illərdir televizorun idarə edicisini işə salmayıb, Üzünü o toz açmayan, basan belə deyək. televizorlar yandırılıb, hamı ailecə oturub ekran başında izləyir. Mənə çox maraqlı idi sənin yanaşman, həm qonaqlarına münasibətin, həm sən bu veriliş üçün çalışmısan. Təşəkkür Bu ederim. sualların Çünki məsuliyyətli adamdır. Bəli. Bilir ki, verilişdədir. ona görə çox sağ olun Var dəvətiniz olun. üçün. Var olasınız, təşəkkür Hədiyyəniz edirəm. Çox sağ olun, Allah əzizim. xalqımıza bol-bol ruzi yetirsin. Bəli. Var Bütün olasınız. evlərdə Usta qazanlar hamısından qaynasın. da, hə, orada qoyulan açıq dəqiq. Bütün evlərdə qazanlar qaynasın. Amin inşallah. Bütün evlərdə ruzi, bərəkət bol olsun. Amin, Qoy amin. hər kəsin evindən xoş sədalar gəlsin Amin. İnşallah. inşallah. Təki həmişə belə olsun. Çox sağ olun. Amin, Rəxsan xanım. Minnətdaram. Çox sağ olun, var olun. Bütün komandaya, heyətə, hər kəsə təşəkkürlər. Raufsla təşəkkürlər. Əllərinizə sağlıq. Var Möhtəşəm olasınız. idi usta, möhtəşəm. Həqiqətən də çox ləzzət elədi və inanın bugünkü günüm çox qəşəng keçəcək. İnşallah, inşallah bugünkü Hamd gün olsun. sona qədər çox gözəl keçəcək. Tamaşaçılarımıza təşəkkür edirik. Usta sizə təşəkkür edirik ki, Çox həmişə sağ ol, siz üzünüzü ağ eləyirsiniz. Bizim süfrə məhsullarına təşəkkür edirik. Bu günü əminəm ki, tamaşaçılarımız da çox bəyənəcəklər. Əgər bəyənsiz, sabah eyni saatda bizi izləməyi unutmayın. Koca kartal ne gezirsen, koca kartal ne gezirsen, dağlar koynunda, koynunda, da koynunda, da koynunda derdin alım. Bana gördüm anasının, bana gördüm anasının, ağlar koynunda, koynunda, a koynunda, a koynunda derdin alım. Niye kalbin karalıdır, gün üstünü karalıdır. Ey şamamalar saralıktır, şamamalar saralıktır. Dağlar koynunda, koynunda, a koynunda, a koynunda derdin ağlayın. Niye gittin kana kana, Esseyledin şirin cana. Niye gittin kana kana, Esseyledin şirin cana. Beni koydun yana, beni yana, beni yana yana derdin alın. Beni koydun yana, beni yana, beni yana yana derdin alın. Ey azaldı
Keçən keçdi yenə gəlməz, keçən keçdi yenə gəlməz. Çağlar qoynunda, qoynunda, ha qoynunda, ha qoynunda dərdin alım. Çağlar qoynunda, qoynunda, ha qoynunda, ha qoynunda dərdin alım. Verilişin baş sponsoru Bizim Süfrə.